Mən Veysel Qasımov, Veysel Əylisli, qaynaqxat.az saytının əməkdaşıyam. Dünənləri saat 17 radələrində TikTok'da Visala adlı bir TikToker mənə orada öz üçün danışırdı cəmaatı. Təhqir eləyirdi. İnsanları təhqir eləyirdi, vətəndaşları təhqir eləyirdi, ağzına gələni, ay mənim dayım belə gəldi, ay mənim dayım belə getdi. Mənim bütün nəslim, köküm, hamısı sistem işçisidir. Belə görünən odur ki, bu son zamanlar Azərbaycanda, belə deyək, ümumiyyətlə, belə bir qruplar peydə olubdur ki, bizim Azərbaycan vətəndaşlarını zəif vətəndaşlarını aparıb döyürlər, pulunu alırlar, söhüş adına, nə bilim, filan şey adına. Açıq deyirəm ki, mən orada heç bir söhüş ifadə işlətmədim. Sadəcə yazdım, sizin arxazda duran kimdir? Dayız kimdir? Belə, milləti belə təhqir edirsiniz, hədə qorxu gəlirsiniz, biz apardıq, orada bunu elədik, bunu elədik, beşmişini elədik. Bu zaman mənə o rəy bölməsini mənə qapatdı. Mənim yazmağa imkan vermədi. Başladı mən orada ağzına gələni pis-pis söhüşlərlə təhqir etməyə. Sonra bir Naxçıvanlı peydə oldu ortaya. Ləhcəsindən istəyirəm ki, Naxçıvanlıdır. Peydə oldu ortaya. Adı da sərf eləmirəmsə. Naxçıvanlı peydə oldu ortaya. Başladı bu da mənə təhqir eləməyə. Bu da mənə təhqir eləməyə. Nömrə qoydu. Mən indi qadını özünü göstərdi, bunlar bir qrupdur, şəbəkədir, bilmirəm nədir. Başladı mənə təhqir eləməyə, orada nömrə qoydu. Nömrəni yığmışam, deyirəm ki, mən niyə təhqir edirsiniz? Haradasınız siz? Görüşmək olar sizinlə? Oturaq, söhbət edək, yox, nə məsələ, sən mənə niyə təhqir edir? Mən orada kimisə... Mənə qayıtdı ki, sən o qızı Saranı dedin, nədir, təhqir eləmirsən. Dedim ki, mən heç kimi təhqir eləməmişəm. Amma dedim, gəl görüşəksən, subut eləsən, problem yoxdur. Nə desən, mən eləyə bilərsən. Amma subut eləyə bilməsən, mən sən eləyəcəm. Elə oldu ki, mənə qayıtdı ki, 2-3 saata mən gələcəyəm. İşim var əlimdə, gələcəyəm. Nəsə, bir ara keçdi üstündən, mən də həmən vaxtı Əhmətlidə idim. Uşaqlarına oturmuşdum. Sonra bir də abratdı mən buna yığandı, dedi, mən adam tuturam. Adam tuturam, əlimdə işim var. Mən səni yığacaq. Nəysə, el oldu üstündən biraz çeşdi, gəldik Neftçilər tərəfə. Orada bu adam mənə zəng vurdu. Zəng vurdu söhüşlə, təhqirlə ki, haradasan. Dedim ki, mən Neftçilər tərəfdəyəm, demək olar ki. Mənə qayıtdı ki, mən Kapital Bankın qabağındayım. Gəl ora. Nə bilim, söhüş bir köpük, belə deyək. Biz də durmadan getdik ora. Bu adam orada yoxdur, videosunda çəkmişəm, səsi də düşüb, zəngləşmişik filan beşməkan. Gəlmədi. Gəlmədi, amma belə deyək ki, zəng eləyib, ancaq təhqirlə zadlar eləyir. Hədə qorxu gəlirdi, sözün açığı özü də gəlib çıxmadı. Mən məcbur qaldım. Dedim, bunlar daydaylıdır, əmlidir, bizim dayımız yoxdur, əmimiz yoxdur, belə deyək də. Sabah hər bir şey eləyə bilərlər, şərlədib, atdıra bilərlər içəri. Dəfələrlə bu olubdu. Polis bölməsinə 102-yə zəng elədim mən. İmin 102-yə zəng elədim. 102-yə zəng vurandan sonra 24-cü polis bölməsindən mənə zəng gəldi, getdim polis bölməsinə. Demə ola bir 2 saat orada gözlədik, bir müstəntiq var idi, gəldi. Gəldi, çıxdı, başladı izahatı yazdıq. Yazıb bitirəndən sonra mənə dedi, zəng gəldi, həmən müstəntiqə zəng gəldi. Ki, sən şey eləmə. Bu zamanda qapıdan bir keçəl hündür təhdiqatçıdır, nədir, girdi içəri, dedi ki, saxla. O da saxladı, dedi, axı, qutarıram. Dedi, yox, saxla. Saxla, orada bir dənə şikayətçi var, onun ərzəsini alınan, mən gəlb alacaq. Təsəvvür elə, mən şoka düşdüm. Götdüm, 102-yə zəng elədim təzədən ki, belə şey olmaz, axı, bu izahatı vermişəm, mən 2-3 saatı burada gözləyirəm, filan, 5-5-5-5. O da mənə dedi ki, təhdiqatçı sizin izahatı alacaq. Nəsə, həmən vətəndaş çıxdı, getdi, şikayətçi vətəndaş, mən qaldım orada. Mən qaldım orada,
Gözlədim, bir saatte gözlədim. Gördüm vallahi səs soraq yoxdur. Girdim içəri gördüm, həmən təhdiqatçı yoxdur. Ümumiyyətlə yoxdur orada da. Başqa bir mayor var, düşdük aşağı, başqa bir mayor var. Dedim belə, ha, dedim nə məsələdir? Dedim belə, 102 məsələsidir, belə şikayətim var. Gəlmişdik, bayaq izahat vermişik, izahatı nəsə. Ora bura mənə qayıtdı ki, hələ mənə borclu çıxartdı. Təsəvvür edin ki, bu mayor mənə borclu çıxartdı. Mənə qayıtdı nə ki, şeydir, get birisi gün səni çağıracaq. Notariyan, mən bu şikayətçiyəm, gəlmişəm, sən mənim izahatımı almaq almalısan, sən mənə deyirsən, get birisi gün gələcəm. Bunu mən, biz necə başa düşək? Əslində, qanunla sən mənim evimə gəlməliydin. Mən gəlmişəm sənə, Allah. Nəsə, ora bura, belə deyək ki, mən şikayətimi almadılar, götürdüm 102-yə təzdən aburatını yığdım ki, mən gəldim bura şikayətimi almadılar. 102-dən də xanım heç bir şey deyə bilmədi. Təsəvvür elə, heç bir şey deyə bilmədi. Sadəcə bir söz işlətdi ki, vətəndaş, biz qeydə almışıq. İndi gəlin belə düşək. Bu adamlar bizim, belə deyək, hədə qorxu gəlmənlə, mənə də yəqin ki, onu başıma gətirəcəkdilər. Bəlkə də tutub aparacaqdılar, mənə də döyəcəkdilər. Hələ mən bugün, belə deyək, jurnalistəm, mən bugün ora müraciət eləmişəm, mənim şikayətimə baxılmır. Biz hansı ölkədə yaşayırıq, hansı dövrdə yaşayırıq ki, bugün polisə gedib sığınırıq, polis bizim şikayətə baxmır açıqın. Baxmır. İndi kimə deyək dərdimizi? Mən buradan prezidentə İlham Əliyevə üst tuturam. Cənab Nazir Vilayət Eyvazova üst tuturam. İndi dənə görək, biz kimə gedək şikayətimizi eləyək? Yəni hələ mən jurnalistəm, yeri gəlində mənim çəkinəcək, qorxacaq, Allahdan başqa bir yerim yoxdur. Nə ölümdən, nə itimdən, nə həbsdən, dəfələrlə də həbs olmuşam. MTN-də də saxlamışam, orada da, burada da, yəni döyülmədiyim polis bölmələri qalmayıbdır. Yəni mənim üçün qorxu yoxdur, üçü yoxdur. Ölüm qorxusu da yoxdur. Çünki mən təmizəm. Siz, onlar qorxsunlar ki, onlar təmiz deyirlər. O dünyalar bərbad olacaq. Biz indi kimə şikayətimizi deyək da, kimə dərdimizi deyək? Bir şikayətimə, baxılmayıbdır mənim. A qardaş, baxılmayıbdır. Bir şikayətimə baxılmayıbdır. Səbəb? Səbəb xeyri ola, niyə baxılmayıb? Siz, biz bugün polisə güvənməyəcəksək, kimə gedək deyək da dərdimizi? Qardaş, kimə deyək? Polis izahatı almır, ha kişi. Polis izahatı almır. Vətəndaşdan izahatı almır. Qorxur, tapşırırlar. Polisdə onda da günah yoxdur. O nəsin, o alırdı izahatı. Ona təpki gəlir ki, o almasın. Bunlar kimdir? Bunların arxasında kim durubdur? Bunların arxasını araşdırmaq lazım.